Salam hörmətli müəllimlər. Proqramımızın növbəti buraxılışı ilə qarşınızdayıq. Biz bugün kimya fənni üzrə Fətəli Hüseynovun təqdimatında məhlullar mövzusuna dair müxtəlif test tapşırıqlarının izahı ilə tanış olacağıq. Salam Fətəli müəllim. Xoş gördük. Fətəli müəllim, məhlullar mövzusunda müəllimlər hansı məsələlərə diqqət yetirməlidirlər? Məhlullar kimyanın əsas mövzularından biridir. Çünki bir çox kimya prosesləri məhlulda baş verir və bu mövzuda müəllimlər xüsusilə maddələrin həll olması, həll olmaya təsir edən amillər, kütlə payı, molyar qatılıq və digər əsas vacib anlayışlara diqqət etməlidirlər. O zaman gəlin bu məsələlərlə bağlı olan bir sıra test tapşırıqlarına nəzər salaq. Belə bir test tapşırığına şərti verilib. 500 qram 20% kalium hidroksid məhlulunda olan suyun 1/4 hissəsi buxarlandırıldıqdan sonra alınan məhlulda kalium hidroksidin kütlə payını faizlə hesablayın. Əvvəlcə 500 qram 20% kalium hidroksid məhlulunda kalium hidroksidin və suyun kütləsini hesablamaq lazımdır. Bunun üçün 500-ün 20%-ni tapırıq. Bu 100 qram kalium hidroksid edir. 500-dən 100 çıxmaqla biz 400 qram məhlulda suyun olduğunu müəyyən edə bilərik. Suyun 1/4 hissəsi buxarlandırılır. Ona görə də 400 qram suyun 1/4 hissəsi 100 qram edir və məhlulun kütləsini tapmaq üçün 500 qramdan 100 qramı çıxsaq, yekun məhlulun kütləsinin 400 qram olduğunu tapa bilərik. Və bizdən soruşulur ki, alınan yeni məhlulda kalium hidroksidin kütlə payını, kalium hidroksidin kütləsi 100 qramdır və məhlulun kütləsi də 400 qramdır. 100-ü 400-ə bölüb və 100%-ə vurmaqla məhlulun qatılımının 25% olduğunu tapa bilərik. Növbəti tapşırıq belə bir sualdır. 400 qram 49% sulfat turşusu məhlulu hazırlamaq üçün kükürt trioksid üzərinə neçə qram su əlavə etmək lazımdır? Əvvəlcə 400 qram 49% məhlulda sulfat turşusunun kütləsini hesablayırıq. 400-ün 49%-i 196 qram sulfat turşusu edir. Və 196 qram sulfat turşusunun alınması üçün lazım olan kükürt trioksidin kütləsini hesablamaq lazımdır. Reaksiya tənliyindən göründüyü kimi 98 qram sulfat turşusunun alınması üçün 80 qram SO3 lazımdır. 196 qramın alınması üçün isə 160 qram SO3 lazımdır. Və məhlulun ümumi kütləsi 400 qram olduğuna görə biz məhlulun ümumi kütləsindən SO3-ün kütləsini çıxmaqla suyun kütləsini tapa bilərik. Bu isə edir 240 qram. Növbəti tapşırıq M qram 36% məhlula N qram su əlavə edildikdə 20% məhlul alınır. N bölünsün M nisbətini hesablayın. Məlumdur ki, məhlula su əlavə etdikdə çarpaz üsulundan istifadə etməklə alınan yeni məhlulun qatılımını hesablamaq mümkündür. Və məhlula su əlavə edildiyindən onu sıfır olaraq qəbul etsək, onda belə bir ifadəni almış olarıq. Əgər M qram 36% məhlula N qram su qarışdırılırsa, onda və alınan məhlulun kütləsi qatılığı 20%-dirsə, 36-dan 20-ni çıxırıq 16, 20-dən 0-ı çıxırıq 20. Və bunların nisbəti məhlulların kütlələrinin nisbətinə uyğundur. Və bizdən N bölünsün M soruşduğuna görə 16-nı 20-yə bölürük və cavab 0,8 edir. Növbəti tapşırıq, müəyyən temperaturda maqnezium sulfatın suda doymuş məhlulunda 31 oksigen atomuna 50 hidrogen atomu uyğun gəlir. Həmin temperaturda maqnezium sulfatın həll olma əmsalını qram bölünsün litrlə hesablamaq tələb olunur. Maqnezium sulfatın suda məhlul üçün A mol maqnezium sulfat və B mol su götürək. Və onun tərkibində oksigen atomlarının sayı, mol sayı A vurulsun 4, yəni 4A, plus suda B vurulsun 1, yəni B olacaqdır. Yəni oksigen atomlarının sayı 4A plus B olacaqdır. Hidrogen atomlarının sayı isə yalnız suyun tərkibində var, 2B qədər olacaqdır. Və şərtdə deyilir ki, 31 oksigen atomuna 50 hidrogen atomu uyğun gəlir, onda 4A plus B-yə də 2B qədər hidrogen atomu uyğun gələcəkdir. Biz buradan tənlikdən A-nı və B-ni tapa bilərik və gördüyümüz kimi A3, B isə 50-dir. Və burada istənilən nisbətdə ola bilər. Tutaq ki, A6, B100 olsa və yaxud da ki, A1,5, B25 də olsa yenə cavab doğru alınacaqdır.
Çünki burada söhbət nisbətdən gedir. Və uyğun olaraq bu mollara uyğun maddələrin kütlələrini tapa bilərik. Maqnezium sulfatın kütləsini tapmaq üçün onun mol miqdarını molyar kütləsinə vurarıq. 3 vurulsun 120, 360 qram və suyun kütləsi 50 vuraq 18, 900 qram edəcəkdir. Həll olmayan misalını tapmaq üçün həll olan maddənin kütləsini suyun kütləsinə bölüb və minə vurmaqla gördüyümüz ifadə vasitəsilə hesablaya bilərik və maqnezium sulfatı 360 qram, su isə 900 qramdır. Nisbətini minə vurduqda cavab edir 400 qram bölünsün litr. Növbəti tapşırıq 178 qram 10% natrium hidroksidi məhluluna 23 qram natrium əlavə edilmişdir. Alınan məhlulda natrium hidroksidinin kütlə payını hesablayın. 178 qram 10% natrium hidroksidi məhlulunda natrium hidroksidinin kütləsini qramla hesablayaq. 178-in 10%-ni tapırıq. Bu 17,8 qram natrium hidroksid edir. Aydındır ki, bu məhlula biz natrium əlavə etdikdə, əlavə edilmiş natrium su ilə reaksiyaya daxil olaraq yenidən natrium hidroksid əmələ gətirəcək. Ancaq burada diqqətli olmaq lazımdır ki, eyni zamanda hidrogen qazı ayrıldığına görə məhlulun kütləsi dəyişir, yəni məhlulun kütləsi azalır. Əlavə edilmiş 23 qram natriumdan nə qədər natrium OH alınır, bunu işarə edirik x qram. 2 vuraq 23-dən də 2 vurulsun 40 qədər alınacaqdır. Və buradan x bərabərdir 40 qram natrium hidroksid tapırıq. Eyni zamanda əlavə edilmiş natriuma görə, natrium kütləsinə görə məhluldan ayrılan hidrogenin kütləsini də hesablayırıq. 23 2-yə vurub 46-ya bölsək, cavab 1 qram hidrogen edəcəkdir. Və burada məhlulun kütləsi, əvvəlcə məhlulun kütləsi 178 qramdır. 23 qram natrium əlavə edilib və gördüyümüz kimi 1 qram hidrogen məhluldan ayrılıb. Deməli, məhlulun yeşil kütləsi 200 qramdır. Natrium hidroksidin kütləsi isə əvvəlcə məhlulda 17,8 qram natrium hidroksidi var idi və 40 qramda əlavə etdiyimiz natriumun hesabına əmələ gəlir. Ona görə də 17,8 plus 40, 57,8 qram natrium hidroksid olur. Və bizdən soruşulur ki, alınan məhlulda natrium hidroksidin kütlə payını hesablayın və burada natrium hidroksidin ümumi kütləsi 57,8 qram, məhlulun kütləsi isə 200 qramdır. 57,8-i 200-ə bölüb 100-ə vurmaqla 28,9 cavabını tapmış oluruq. Növbəti sual belə bir tapşırıqdır. Deməli, natrium hidroksidin 20% məhlulu sıxılığı 1,2 qram bölünsün millitr və natrium hidroksidin 48% məhlulu sıxılığı 1,5 qram bölünsün millitr verilibdir. Və şərtdə göstərilir ki, eyni həcmli birinci və ikinci məhlulların qarışdırılmasından alınan məhlulda natrium hidroksidin molyar qatılığını mol bölünsün litrlə hesablayın. Bizə məlumdur ki, molyar qatılıqla məhlulun faizi qatılığı arasında sıxlıq məlum olduqda belə bir ifadə keçid mümkündür. Yəni, S bərabərdir 10 rho omega bölünsün M. Bu ifadəyə əsasən birinci və ikinci məhlulda natrium hidroksidin molyar qatılığını hesablaya bilərik. Onda birinci məhlul üçün S1 bərabərdir 10 vuraq 1,2 vuraq 20 bölünsün 40 natrium hidroksidin molyar kütləsidir. Eləyir 6 mol bölünsün litr. İkinci məhlul üçün isə S2 bərabərdir 10 vuraq 1,5 vuraq 48 bölünsün 40. Bu isə 18 mol bölünsün litr edir. Və məsələnin şərtində məhlulların həcmləri eynidir ifadəsi var. Və biz bilirik ki, eyni həcmli məhlulları qarışdırdıqda alınan məhlulun qatılığı qarışdırılan məhlulların qatılıqlarının ədədi ortasına bərabər olur. Ona görə də S bərabərdir. S1 plus S2 bölünsün 2 düsturundan istifadə etməklə 6 plus 18 bölünsün 2 bərabərdir 12 mol bölünsün litr tapa bilərik. Növbəti sual 6 mol bölünsün litr natrium sulfat məhlulu ilə 2 mol litr natrium nitrat məhlulları qarışdırıldıqda natrium ionlarının qatılığı 5 mol bölünsün litr olan 800 ml məhlul alınır. Natrium sulfat məhlulunun həcmini millitrlə müəyyən edin. Və burada alfa bərabərdir 100%, yəni duzlar tamamilə dissosiasiya edir şərti də verilibdir. Gördüyümüz kimi alfa 100% olduğundan 6 mol bölünsün litr natrium sulfat məhlulunda natrium ionlarının qatılığı 6 vurulsun 2, yəni 12 mol bölünsün litr olacaqdır.
Eləcə də 2 mol bölünsün litr natrium nitrat məhlulunda natrium ionlarının qatılığı 2 vuraq natriumun indeksi 1, 2 mol bölünsün litr olacaqdır. Və şərtə əsasən alınan məhlulda natrium ionlarının qatılığı 5 mol bölünsün litrdir. Və biz burada çarpaz üsulundan istifadə etməklə qarışdırılan məhlulların həcmlərinin nisbətini müəyyən edə bilərik. Onun üçün 5 mol bölünsün litr natriumun qatılığını yazırıq mərkəzə. Bizim qarışdırdığımız məhlullarda natriumun qatılığı 12 və 2-dir. Böyük rəqəmdən kiçiyi çıxmaqla 12-dən 5-i çıxırıq 7, 5-dən 2-ni çıxırıq 3. Və gördüyümüz kimi bu hissə 3 və 7 ümumi hissə, yəni məhlulların ümumi götürsək, ümumi həcmi 10 hissə götürsək, 10-dan 3-ü natrium sulfat məhluluna aid olacaq. Yəni ümumi 10-dan 3-ü natrium sulfata, 10-dan 7-si isə natrium nitrat məhluluna aiddir. Ona görə də alınmış məhlulun həcmi 800 ml olduğuna görə 800-ün 10-da 3 hissəsi 240 ml edəcəkdir. Cavab olur 240 ml. Növbəti tapşırıq 200 qram X faizli natrium hidroksid məhlulu ilə 300 qram 4,2 faizli nitrat turşusu məhlulu qarışdırılır. Məhlullar arasında baş verən reaksiya zamanı maddələrdən biri tam sərf olunur şərti var. Buna diqqət etmək lazımdır. Alınmış, doymamış məhlulda qələvinin kütlə payı duzun kütlə payından 2 dəfə çox olarsa, X-i hesablayın. Yəni, natrium hidroksid məhlulunun faizə qatılığını soruşur. 300 qram 4,2 faizli nitrat turşusu məhlulunda turşunun kütləsini hesablayaq. Bunun üçün 300-ün 4,2 faizini tapırıq, edir 12,6 qram nitrat turşusu. Şərtə əsasən məhlulda qələvi qaldığından, deməli, nitrat turşusu tamamilə sərf olunur. Çünki şərtdə verilir ki, qələvinin kütlə payı duzun kütlə payından 2 dəfə çoxdur. Ona görə də məhlulda qələvi qalır deməli və bu zaman nitrat turşusu tamamilə sərf olunur. Və reaksiya daxil olan nitrat turşusunun kütləsinə əsasən biz həm duzun kütləsini, həm də reaksiya daxil olan qələvinin kütləsini hesablaya bilərik. Əvvəlcə reaksiya tənliyi yazırıq. Natrium hidroksid plus nitrat turşusu, alınır natrium nitrat və su. Və 12,6 qram nitrat turşusu ilə reaksiya daxil olan natrium hidroksidin kütləsini X ilə işarə etsək, tənliyə əsasən görə bilərik ki, 63 qram nitrat turşusu ilə 40 qram natrium hidroksid reaksiya daxil olur. Və buradan tapa bilərik ki, reaksiyaya 8 qram natrium hidroksid daxil olur. Və eyni zamanda biz nitrat turşusunun kütləsinə əsasən alınmış natrium nitratın da, duzun da kütləsini tapa bilərik. 63 qrama 85 qram uyğun gəldiyi üçün 12,6-ya da Y uyğun gələcəkdir və Y bərabərdir 17 qram natrium nitrat olacaqdır. Və burada diqqət etmək lazımdır ki, alınan məhlulda qələvinin kütlə payı duzun kütlə payından 2 dəfə çoxdur. O demək ki, əgər duz 17 qramdırsa, qələvinin kütləsi ondan 2 dəfə çox olacaqdır. Yəni, qələvinin kütləsi olacaq 17 vuraq 2, 34 qram. Və 200 qram qələvi məhlulunda 34 plus 8, 42 qram natrium hidroksid olacaqdır. Və biz natrium hidroksid məhlulun qatını tapırıqsa, natrium hidroksidin kütləsini bölürük məhlulun kütləsini, yəni 42 bölək 200, vuraq 100, o dedir 21%. Diqqətinizə görə təşəkkür edirəm. Bütün həmkarlarımıza sertifikasiya imtahanında uğurlar arzulayıram. Fətəli müəllim, geniş izahınıza görə biz sizə təşəkkür edirik. Ümid edirik ki, müəllimlər izahlardan faydalana biləcəklər. Sağ olun. Əziz müəllimlər, bizim bugünkü buraxılışımız bu qədər. Növbəti verilişlərdə görüşənə qədər.